Dövlət Məşğulluq Xidmətlərinin modernləşdirilməsinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə dəstək Twinning layihəsinin bağlanış mərasimi keçirilib. Tədbirdə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, layihənin icrasının daha 2 ay uzadılması onun nazirliyi üçün əhəmiyyətli və uğurlu olduğunu bir daha təsdiqləyir. O da vurğulanıb ki, Avropa İttifaqı ilə münasibətlər həm siyasi, həm də sosial-iqtisadi və mədəni sahələrdə uğurla həyata keçirilir. Sosial müdafiə sisteminin gücləndirilməsi, tibbi sosial, rehabilitasiya, sığorta, pensiya və digər sahələrdə birgə həyata keçirilən layihələr nazirliyin potensial imkanlarının artırılmasına xidmət etməkdədir.